the pressure. Yeah, I know the pain and the hurt. I've been climbing up all these mountains for so long. And I've been building up all these kingdoms for so long. I will not run when destiny comes. I dip in my hand and go. It's good to be good. It's good to be Salam əziz idman sevərlər, Fotopolisin növbəti buraxılışı efirdədir. Bugünkü qonağım judo üzrə milli komandamızın üzvü Avropa çempionu Hidayət Heydərovdur. Necəsən Hidayət? Sağ olsun, Hidayət. Yaxşıram, çox sağ ol. Məşqləriniz necə keçir? Neçə dəfə gündə məşq edirsiniz? Gündə 2 dəfə məşqlər olur, yani səhər olur, bir də axşam olur. Siz bazada məşq edirsiniz, Dağüstü Parkda da məşq edirsiniz. Həftə sonları Dağüstü Parkda olur, yani qaçırıq, yüngül məşq olur həftənin sonları. Sən Qazaxıstanda doğulmusan, daha sonra Bakıya köçmüsünüz. Judoya olan maraq oradan başlayıb, yoxsa necə? Yox, mən Qazaxıstanda doğulmuşam və 3 yaşında qayıtmışam Bakıya. 6 yaşından məşqə başlamışam. Yəni, atamın dostu gətirməyə idmanı. Yəni, mən idman marağım yox idi elə deyə uşaq vaxt. 6 yaşda yenə məşqə başladım, yəni ondan sonra maraq başladı məndə. Sən Avropa çempionu oldun, ardınca İslam oyunlarının qalibi oldun. Çox az müddətdə də, gənc yaşında. Nə dəyişikliklər baş verdi həyatında? Yəni, heç bir dəyişiklik olmadı, çünki hələ heç nə eləməmişəm. Yəni, hər şey qabaqdadır inşallah. Çox tanındım. Küçədə yəqin ki, gedəndə sənə tanıyırlar. Yəni, tanıyan da olur, amma yəni, xoşlamıram belə tanınmağı. Amma neyindir, yəni, rezultat olduqsa insanlar tanıyır, görürlər. Yəni, belədir də bu da. Fanatların da çox olar yəqin ki. Xanım fanatların lap çox olar. Nə, mində olar da yəqin ki. Şəxsi həyatı təsir eləmir ki, mani olmurlar sənə. Yox, mani olmur. Bəs nə cəb tanınmaq istəmirsən? Çünki çox adam istəyir ki, məşhur olsun. Nə, mən belə şeylərdən sıxılıram da, yəni, xoşum gəlmir. Yəni, prosto tanınmaq. Nə, mənə görə bir şeylər deyil də. Məşq eləyəndə diqqətimi çəkdi, sən böyük qulaqlıqla musiqiyə qulaq asırdın. Yəqin ki, çox sevirsən musiqi. Yəni, musiqilərə çox qulaq asıram. Yəni, əsaslı məşq eləyəndə, yəni, döşəyə çıxanda, tatamiyə çıxanda qulaq asırıq. Xarici mahnılara çox qulaq asıram. İstərsən, insanı stimul olur, yəni, döşəyə çıxanda, yəni, həvəslə çıxırsan. Yəni, çox yaxşı edir insan. Hidayət, növbəti hədəfin nədir? Hədəf də çempionluqdan bir şey üçün. Bəs olimpiyada necə? Olimpiyada ilə qarşıda 3 il var. İndi ora lisensiya xalları toplamaq lazımdır. 3 il ərzində inşallah dünya çempionatları, Avropa çempionatları və olaraq qalib olaraq orada lisensiya xalı toplayaraq inşallah orada hədəfimiz çempionluq. Başqa hansı idman növlərinə marağın var? Belə futbol, basketbol və UFC-yə marağım çox. Yəni, xarici görünüşünlə basketbolçulara oxşayırsan. Ümumiyyətlə, sənə xarici görünüşün çox fərqlidir. Yəni, istər judoistlər olsun ya başqa idman növlərində. Yəni, belə idmançı azdır bizdə. Yəni, kimsə sənə məsləhət görüb bunu, yoxsa öz seçimindir? Yox, mən özüm xoşlayıram belə. Yəni, giyim tərzdən, sahas belə. Çox xoşlayıram da belə olun. Bəs tatamida mani olmur sənə? Yox, mani olmur. Mani olsa düzdür, kəsərəm onları. Amma yəni, mani olmur ki, yəni, saxlamışam. Yəni, mən imicim belədir. Yəni. Bugünkü verilişin qonağı sənsən və iki müxtəlif obrazda olacaqsan, aktor kimi səni sınayacaq. Səni sürpriz qonaq da gözləyir orada. Hazırsan? Hazırım. Onda başlayaq. Çəkilişimiz isə köhnə Bakı bağında və Sibriz Resortda baş tutacaq. Yeri gəlmişkən, Mərdəkandakı çəkiliş məkanımızı bu dəfə özümüz təmir etdik.
I'm foolish, maybe I'm blind, thinking I can see through this and see what's behind. Got no way to prove it, so maybe I'm lying. But I'm only human after all. I'm only human after all. Don't put your blame on me. Don't put your blame on me. Take a look in the mirror. What do you see? Do you see it clearer? Or are you deceived in what you believe? 'Cause I'm only human after all. And you're only human after all. Don't put the blame on me. Don't put your blame on me. I'm only human after all. I'm only human after all. Don't put the blame on me. Aramızda ne kalır ki? Bir geçilmez derya var. Yadımızda ne kalır ki, bir yozulmaz rüya var. Yadımızda ne kalır ki, bir yozulmaz rüya var. Seni benden kim alar ki, kismetine kim kalar ki? Benim olsan ne olar ki, dağılmaz ki bu dünya. Benim olsan ne olar ki, dağılmaz ki bu dünya. Bu çalınan ne kamandı, yüreğimin telleri. Görüşmürü ne zamandı, saymak olmur illeri. Görüşmürü ne zamandır, saymak olmur illeri. Bilmez idim sinem desen, bu kimsesiz alem desen. Karşılarsan benimle sen, dağılmaz ki bu dünya. Karşılarsan benimle sen, dağılmaz ki bu dünya. Informado que tu novio es un insípido aburrido. Dice tu amiguita que es celoso, no quiere que sea tu amigo. Sospecha que soy un pirata y robaré su flor. No te
tu cuarto y nuevamente te hago mía. Bien conoces mis errores, el egoísmo de ser dueño de tu vida. Eres mía. Hidayet, Hidayet, gel, çek iş kutu da gel. Hasta luego. Una de esas canciones solo vente. Que tu mente malvada, eso yo lo sé. En tu mirada yo lo puedo ver. Te mata mi estilo y eso yo lo sé. Como romper la disco, rapa, pam, pam. Baila que no te he visto, pam, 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 pam. Porque tú eres lo que yo soñé. No perdamos el tiempo, pam, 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 pam. Just fine before I met you. I drink too much and that's an issue, but I'm okay. Hey, you tell your friends it was nice to meet them, but I antrikot çekme laf çetindi. Söncüsü antrikot çekmemiştim. Gören ne olur. Sen kebap pişirmişsin ey. Ben ya. Denize hadin. Bunlar. Komanda nasıl testis harici gerisiz de təlimeş toplanışlarına. Orada məsəl üçün elə bir şərait olmur ki, özünüz nəsə hazırlayasınız. Çox vaxt olmur, hər şey orada yəni, özləri qarşılayırlar da. Amma belə Yaponiyada olur, o da belə şeylər olmur da. Yaponiyada yəqin ilan qurbağa pişirərsiniz. Yarda ən çox elə yumurta, pamuca, yumurta da belə şeylər qovulmazlar. Sevinir necə, necə, ah necə, mehriban dinir. Hidayət həyatında birinci dəfə kebab pişirir, ona görə başı çox qarışıb. Yanar ya buradan bunlar. Bax da bilmiyorum bunlar. Samir, əgər qazanı gətirməsən, yandıracaq kebabları. Mən elə bildim, gəlməyəcəksən, yiyəcəksən hamısını. Birinci dəfə pişirib, görək nə olur. Başlayın da, başlayın. Başına, mən çox danışıram ki, gəlim sənin xoşuna. Fotoplus bu dəfə doğrudan da çox fərqli oldu. Yəni, heç çox bu formatda olmamışdı. Sistema necə dəyərləndirərdi? Məncə çox yaxşıdır. Maraqlıdır. Yay mövsümünə çox uyğundur. Məncə tamaşıçılar çox bəyənəcək. Samirə, sən nə deyərdin? Yəqin ki, ilk dəfə idi də bir idmançıyla fotosesiya olundun, birinə çox obrazda. Çox gözəldir. Əsas odur ki, dincəldik sizinlə birlikdə. Həm ziyarət, həm ticarət necə deyərlər. Həm işlədik, həm dincəldik, həm daxtik təamlardan nüsə edirik. Çox yaxşı. Əsas odur ki, razı qaldınız bizdən. Bəli. Hidayət, sən danış. Sənin üçün necə idi? Birinci dəfə kebab pişirdin. Ki, bayaq kebab pişirə-pişirə Hidayət mənə deyir ki, belə çəkilişlər olsa mən həmişə gedərəm. Birinci dəfə kebab pişirdim. Yəqin bəyənərlər amma. Mən öz obrazımı bəyəndim, məsələn. Belə kət qızı, style. Sonra xəyallar qızı. Hidayət, sən hansını daha çox bəyəndin? Kənd oğlanı, yoxsa bahalı həyat sürən oğlan? Bahalı həyat yaxşı. Aramı
yadımızda ne kalır ki? Bir keçilmez derya var. Yadımızda ne kalır ki? Bir yorulmaz rüya var. Yadımızda ne kalır ki? Bir yorulmaz rüya var. Seni benden kim alar ki? Kismetine kim kalar ki? Benim olsan ne olar ki? Dağılmaz ki bu dünya. Benim olsan ne olar ki? Dağılmaz ki bu dünya. Aramızda ne kalır ki? Bir keçilmez.